Bəli, Cavid, qardaş Türkiyədə Ankara, İzmir, Adana, Ceyhan rayonundan sonra Azərbaycan xalqının ümumi lideri Heydər Əliyevin adını daşıyan məktəblərin olduğu şəhərlərin siyahısına biri də Qəhrəmanmaraşda əlavə olundu. Qəhrəmanmaraşdakı Heydər Əliyev məktəbi artıq hazırdır və rəsmi açılış mərasimi üçün sabah baş tutacaq. Açılış mərasimi üçün son hazırlıqlar tamamlanmaq üzrədir. Biz də operatorumuz Allahverdi Məmmədovla birlikdə tamaşaçılarımızı yeni yaradılmış, yeni tikilmiş Heydər Əliyev məktəbi ilə tanış etmək istədik. Gördüyünüz kimi işıqlı, müasir, yaraşıqlı, geniş sinif otaqları yaradılıb. 24 sinifdən ibarətdir bu məktəb. Şagirdlər üçün elektron yazı taxtası quraşdırılıb. Eyni zamanda təbii ki, məktəbdə müasir idman zalı, kitabxana, yeməkxana ilə təmin edilib. Ən yüksək standartlara cavab verir. Bu məktəbdə yaradılmış bütün şərait şagirdlər üçün, şəxsi əşyalarını qoruması üçün dolaplar yaradılıb. Digər tərəfdə fən ateliyələri var. Burada da az yaşlı uşaqlar öz maraq dairələrinə görə rəsim, digər məşğuliyyət növləri ilə burada vaxtlarını keçirə bilirlər. Ümumiyyətlə, Heydər Əliyev məktəbinin tikintisi noyabr ayında başa çatmalı idi, lakin Azərbaycan hökumətinin layihədəki icraçı qurumu olan Mənzil İnşaatı Dövlət Agentliyinin səyləri nəticəsində və tikinti briqadalarının fədakarlığı nəticəsində həmin tədris müəssisəsinin bu ilki dərs ilinə çatdırılması üçün bütün səylər göstərildi və nəticə də ortadadır. Bugün bizim söhbət etdiyimiz rəsmi şəxslər, təhsil işçiləri bu məktəbi Qəhrəmanmaraşın ən gözəl, ən müasir şəraitlə təmin edilmiş, təchiz edilmiş təhsil ocaqlarından biri və birincisi kimi qiymətləndirirlər. Biz həm Heydər Əliyev məktəbində yaradılmış şərait, həm ümumiyyətlə Qəhrəmanmaraşda davam edən Azərbaycan məhəlləsinin tikintisi ilə bağlı işlərlə bağlı süjet hazırlamışıq. Axşam efirimizdə tamaşaçılarımız həmin süjetlə tanış ola biləcəklər. Söz yenidən sizdədir, Cavid.